Sizlə hər zaman olduğu kimi, Real TV-nin efirində bizim Barel verilişində görüşürük. Bu cümə gününün başqa bir sevinci var. Ağdam rayonu artıq işğal altında deyil. O Azərbaycan ordusunun sentyabrın 27-sindən torpaqlarımızın azad olunması uğrunda başladığı əməliyyat zamanı düşmənin qarşımızda davam gətirməyərək atəşkəs üçün yalvarışından sonra sülh şəraitində bizlərə təhvil verdiyi ilk rayonumuz oldu. Cəmi 5 gün keçəcək. Kəlbəcəri də aktivimizə daxil edəcəyik. Daha 5 gün sonra isə Laçın rayonu da Azərbaycan zəfər yürüşündədir. Və bu zəfərimiz haqq yolunda tökdüyümüz qan tərərimizin hesabına ərsəyə gələn nemətdir. Ona görə də hər zəfərimizdə qaldırdığımız bayraq bizlərə hələ bu qədər möhtəşəm, başucaldan və sənə qurban can Azərbaycan nidalı olmamışdı. Ruh yüksəkliyimiz öz yerində. Azad etdiyimiz yerlərdə isə başlıca baxış bucağımız onların tezliklə bərpasından keçir. Vətəndaşlarımızın qrup yaratmaq enerjisi bu anlar elə böyükdür ki, heç qarşıdan gələn qış və oraların əsasən dağlıq relyefdə olması belə qarşılarında barierə çevrilə bilmir. Çünki daxildəki o pozitiv enerji ətraf mühitlə bir həm ahənkliyə köklənir. Elə Azərbaycan prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Noyabrın 16-sında işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında olarkən ölkəmiz üçün mühüm tarixi əhəmiyyət kəsb edən bir hadisənin Füzuli-Şuşa avtomobil yolunun təməlini qoymaqla əslində Qarabağın yenidən qurulma tarixini dünyaya elan etdilər. Bu gün artıq biz quruculuq işlərinə başlamışıq. Qələbə günündən 8 gün və Ermənistanın kapitulyasiyasından 6 gün keçəndən sonra artıq bu yerdən Alxanlı qəsəbəsindən Füzuli-Şuşa avtomobil yolu çəkilir deyə ali başkomandan bəyan etdi. Yol isə necə bir yol olacaq? 6 zolaqlı magistral bir yol, hansı ki Azərbaycan vətəndaşlarını, Azərbaycanın qonaqlarını onun mədəniyyət beşi olan Şuşaya simfonik qəslərlə, pərvazlana-pərvazlana yetişdirəcək. Və bu yolu təkcə Azərbaycan deyil, həm də Türkiyə şirkətləri ilə birgə inşa edəcək. Qarşıda bizi həqiqətən indiyənə qədər görmədiyimiz qoruzluq beşilliklər gözləyir. Onun mərhələlərini prezident artıq ictimaiyyətə açıqladı. Zərər çəkmiş bütün insanlar dövlət dəstəyi hesabına öz dedəbaba horpaqlarına qaydayacaqlar. Bu işləri biz planlı şəkildə aparacağıq. İlk növbədə ziyanın hesablanması dəqiq uğshotun aparılması, ondan sonra bərpa, yenidən qurma işləri, məştabli tikinti dövrü. Necə deyirlər, doğma Qarabağımızı 50-liklə tikmək mərhələsi. İqtisadiyyatımızın neft faktorundan asıllığının azaltmağı üçün necə də gözəl şanslar açılır bizim qarşımızda. Necəsini və detallarını bir azdan çatdıracam sizlərə. Hələlik isə xəbər axınına keçid edək. Görək, başa vurduğumuz həftə ərzində neftimiz ətrafında daha hansı yadda qalan xəbərlər gündəmdə olub. Xəzər dənizinin Azərbaycan sektorunda yerləşən Şəfəq Asiman dəniz blokunda bu ilin yanvarında başlayan ilk kəşfiyyat quyusunun dərinliyi 3864 metrə çatıb. Məlumata görə, quyu lohiya dərinliyinə çatdıqdan sonra əldə edilmiş məlumatlar təhlil olunacaq və daha sonra işlənmə ilə bağlı qərar veriləcək. Qeyd edək ki, Şəfəq Asiman bloku Bakıdan 125 kilometr cənub-şərqdə yerləşir. Burada qaz ehtiyatları olduğu ehtimal edilir. Azərcıraq Günəşli yataqlar blokundan bu ilin 3-cü rübü ərzində Azərbaycan tərəfinə əvəzsiz olaraq 1, 1,6 milyard kubmetr səmt qazı verilib. Layihənin operatoru BP şirkətinin yaydığı məlumata görə, 2020-ci ilin yanvar-sentyabr ərzində Azərbaycana verilən səmt qazının həcmi ötən ilin müvafiq dövrü ilə müqayisədə eyni olub. Beləliklə həyatımızda məxusi iz buraxan bir həftəni daha geridə buraxırıq. Bu həftə enerji sektorumuzda əhəmiyyət kəsb edən bir xeyli hadisələrlə yadda qalıb. Xüsusilə qaz məsələsinin üzərinə diqqətinizi cəlb etmək istərdim. Təsəvvür edin ki, bir tərəfdən müharibə apardığımız yerdə, oktyobrun 23-də Cənub Qaz təhlizinin sonuncu segmenti olan Trans-Adriyatik boru kəməri TAP-ın tikintisini başa çatdırmasına dair xoş bir xəbər aldıq. Və üstündən bir neçə həftə keçmiş, yəni noyobrun 15-də TAP AG konsorsiyumu elan etdi ki, Yunanıstanın Saloniki şəhərində tikinti işlərinin başlanmasından 4 il yarım sonra 878 kilometrlik Qaz nəqliyyat sistemi olan Trans-Adriatik boru kəməri Yunanıstan, Albaniya, Adriyatik dənizi və İtaliyadan keçərək kommersiya əməliyyatlarına start verir. Ancaq bu həftə müddətində Avropadakı istehlakçılardan Azərbaycan qazının idxalı barədə bir məlumat eşitmədik. Buna aydınlığı isə TAP konsorsiyumunun direktorlar şurasının sədri Murad Heydərov gətirib. Onun sözlərinə görə Azərbaycan təbii qazını Avropaya nəql edəcək Transadriyatik boru kəmərinin rəsmi olaraq artıq istismara başlanılıb. Ancaq bu hələ ki qaz tədarükünün həyata keçirilməsi demək deyil. Yəni təbii qazın tədarüki alış-satış haqqında sazişlərə əsasən həyata keçirilir. Azərbaycan Qaz Supply Company şirkətinin Yunanıstan, Albaniya və İtaliya bazarları üçün mövcud olan bütün müqavilələr üzrə işlər yekunlaşdırıldıqdan sonra təbii qazın tədarükünə ilin sonunda başlanacaq. Murad Heydərov qeyd edib ki, hazırda boru kəməri sisteminin sınaqdan keçirilməsi işləri davam etdirilir. Eyni zamanda təbii qazın alıcılarının da sistemi sınaqdan keçirilir. Təbii qazın alıcıları qazın qəbul edilməsi və istehlakçılara çatdırılması prosesini sınaqdan keçirməlidir. Bu səbəbdən də Azərbaycan təbii qazının bu boru kəməri ilə nəqlinə ilin sonunda başlanacaq deyə o məsələyə aydınlıq gətirib. Bizim parelimizə bazar iştirakçılarından aldığı məlumata əsasən 15 noyabr tarixindən 2020-ci il üçün nəzərdə tutulmuş qrafik həcmlərinə əsasən Pap konsorsumu nəql etmə tarifləri üzrə gəlir əldə etməyə başlayır. Yəni bu tarix onun kommersiya fəaliyyətinin başlanğıcıdır. İlin sonunda isə idxalçılar qazı əldə edə biləcək və əldə etdikləri həcmlərə görə də Şahdəniz konsorsumunun iştirakçılarına ödənişlər etməyə başlayacaqlar. Bu dediklərim Azərbaycan qazının Avropaya nəqlinin texniki kommersiya detalları idi. Əsas məsələyə isə ondan ibarətdir ki, Uzun illər apardığımız işlər artıq yekunlaşdı və ən əsası Xəzərin böyük qazını dünyanın ən böyük istehlakçı enerji bazarına çatdıra bildik. Özü də 2020-ci il kimi məşhulu bir ildə, hansı ki, dünya iqtisadiyyatının 1930-cu ildən bəri görmədiyi bir emməsi ilə müşahidə olunur. Qaz bazarının son 50 ildə yaşamadığı geriliyi gündəmə gətirib və nəhayət COVID-19 pandemiyasının təsirlərinin nəticəsinin hələ də nə zaman aradan qaldırılması bilinmir. Sizlərə isə maraqlı bir tarix haçım. Heç bilirsinizmi? Biz Şahdəniz 2 layihəsi üzrə qazımızın Avropaya ixracı layihəsi üzərində nə zamandan işləməyə başlamışıq. Şahdəniz 1 layihəsi üzrə 3 iyul 2007-ci ildə Azərbaycan qazı Türkiyəyə ixrac edilməyə başlayandan sonra O zaman konsorsium iştirakçıları beləzən edirdilər ki, 5 il kifayətdir ki, şah tənizin növbəti mərhələsi üzrə hasilata başlasınlar və 2012-ci ilin 4-cü rübində buradan alınan qazı Avropaya ixrac etsinlər. Əslində fantastik heç bir şey yox idi. Çünki Avropa Birliyinə dəstəklədiyi infrastruktur layihəsi artıq 5 il idi ki, gündəmdə idi. Qazı çıxartmaq sahilə gətirmək və onu ixrac infrastrukturuna qoşmaq isə beşlə tam mümkün bir iş idi. Çox təəssüf ki, Avropaya ümid olduq və böyük qaz ixrac layihəmiz də xeyli ləngidir. 2011-ci ilin sonunda rəsmi Bakiyə aydın oldu ki, ya özü bu işin qulpundan yapışıb ayağa qaldırmalıdır, ya da bu layihənin ağıbəti elə 1996-cı ildən gündəmdə olan Transxəzər boru kəmərinin taleyini yaşaya bilər. Ona görə də 2012-ci ilin iyununda Azərbaycan və Türkiyə hökumətləri Transanadolu kəmərinin tikincisi barədə hökumətlər arası saziş imzalamaqla Xəzər qazının Avropaya nəqli yolunda dönüş nöqtəsini qoydular. Düzdür, Transadriyatik boru kəmərinin seçimi üçün daha bir il gərək oldu. Ancaq indidən baxanda görmək olur ki, 2022-ci ildə Avropaya axacaq qazımızın lahiyyə gücündə 10 milyard kubmetrdə olması üçün nə qədər əzab-əziyyətli yollar keçilib və rəsmi Bakının siyasi iradəsi hesabına qapalı bir hövsə nəhayət ki, dünyanın açıq bazarı ilə birləşdirilir. Bizim heç bir işimiz rahat başa gəlməyib, ancaq əsas odur ki, nəticəsi sonda gözləntilərimizi üstələyib, müstəqilliyimizi də meydanlarda azadlıq deyə qazanmışıq. Elə buna görə də Sovetin başqa yatağan respublikalarından fərqlənmişik. Qarabağımızı da öz hücayətimizlə geri qaytarıb adımızı tarixə yaza bilmişik. Elə xarici neft şirkətləri ilə də uzun illər danışıqlar aparıb öz sözümüzü, istəyimizi, maraqlarımızı müdafiə edib müqavilələr imzalamışıq. Ta digərləri kimi nə verdilər, ona imza atanlardan olmamışıq. Necə deyərlər, bərkə boşa düşməyin, zaman keçdikcə xeyri zərərindən çox olur. Elə bu baxımdan Azərbaycan qazının Avropada ilk alıcıları kimi İtaliya, Yunanıstan və Bolqarıstan ortaya çıxandan və tapın tikincisi real mənzərəsini alan kimi onun müştəriləri get-gedə çoxalmağa başladılar. Balkan ölkələri və bir sıra şərqi Avropa ölkələri növbəti etapda, yəni tapın genişləndiriləcəyi zaman Azərbaycan qazını almaq kursunu ortaya qoyub memorandumda imzalayıblar. Hətta Ukrayna və Moldova kimi keçmiş Sovet ölkələri belə cənub qaz dəhlizinin açdığı imkanlardan yararlanmaq fikrini irəli sürürlər. İndi bəlkə də kimlərəsə utopik görünə bilər, ancaq bir zaman Ukrayna və Belarusun Azərbaycandan xam neft alacağına da belə münasibət bəsləmirdilərmi? Onlar artıq Azərbaycandan aktiv şəkildə neft idxal edirlər. TAP-ın genişləndirilməsi layihəsinə isə artıq başlanıb. TAP konsorsiumundan verilən məlumata görə bu boru kəmərinin genişləndirilməsinin ilkin mərhələsinə start verilib. Bu layihə tam olaraq Avropa İttifaqının qanunvericiliyi əsasında tənzimlənir. TAP-ın genişləndirilməsi üçün Boru kəməri Avropa İttifaqının qanunvericiliyinə əsasən müəyyən mərhələlər keçməlidir. Bu proses artıq başlayıb. Praktiki olaraq boru kəmərinin genişlənməsi ilə bağlı qərar isə 2021-ci ilin yayında veriləcəyi göstərildi. Neçə dəyərlər? Artıq qərb istiqamətində magistral qaz kəmərlərimiz işləkdir. Onlarla qaz ixracı bundan sonra ildən ilə artacaq. Çünki həm Türkiyə, həm də Avropadakı istehlakçılar Azərbaycandan qaz idxalını artıracaqlar. Energetika Nazirliyimizin məlumatına görə, cari ilin 10 ayında Türkiyəyə 9 milyard kubmetr qaz ixrac etmişik. Bu həçmlərin 58.8%-i Cənub Qafqaz boru kəməri ilə, 41.2%-i isə Tanapla qonşu ölkənin qaz bazarına çatdırılıb. Gələn ildən isə vəziyyət dəyişəcək. Qanapla Türkiyəyə qaz ixracı 52% dək artacaq. Qazdan hər zaman söhbət açarkən cəmiyyətdə verilən sual ondan ibarət olur ki, qazdan gələn gəlirlər neft gəlirlərini əvəzləmək iqtidarında olacaq mı? Yəni Azərbaycan neftdən qazandığını qaz gəlirlərindən də qazanmaq imkanında da olacaq mı? Bu sualın cavabı bir qədər mürəkkəbdir. Məsələn, İndiyənə qədər Azərbaycan Dövlət Neft Fonduna ölkənin neft layihələrindən daxil olan mənfəət neftinin dəyəri 150 milyarddan çox olub. Bundan sonrakı periodda 2050-ci ilə qədər də bu qədər dəyərə yaxın mənfəət əldə etmək mümkündür. Təbii ki, hər şey qiymətdən asılıdır. Azərbaycanın indiki qiymətləndirməyə görə iri layihələr üzrə 2 trilyon kubmetr bazara çıxara biləcəyi qaz ehtiyatı var və onu təbii ki, bazarlara daxili tələbat ehtiyacları və ixrac infrastrukturumuzun imkanları nəzərə alınmaqla 50-60 il ərzində çıxara bilərik. Əgər bu il bazarlarda qazın orta ixrac qiyməti 130 dollar gözlənilirsə, 5 il sonra bu 250 də ola bilər, 10 il sonra 350 də. Və bilmək olmaz ki, 30 il sonra qaza tələbat və onun dəyəri necə olacaq. Bu baxımdan Mavi yanacağın gətirəcəyi qazancı üzərində proqnoz da vermək mürəkkəbləşir. Ancaq yaxın dövr üçün əlbəttə ki, müqayisə etmək mümkündür. Məsələn, cari ildə neftdən gələcək gəlirlərimiz 4.5 milyard dollar belə çatmayacaq. Bu baxımdan 3 ildən sonra qaz gəlirlərimiz 5 milyarda da ötə bilər. Əlbəttə burada söhbət qaz layihələrində kondensat da gətirdiyi gəlir nəzərə alınmalıdır. Ona görə də hansı zaman kəsiyində məsələnin böyük əhəmiyyəti var. Ancaq bir məsələ aydındır ki, artıq qaz gəlirlərimiz artma doğru gedir. Dövlət Statistika Komitəsinin məlumatına görə əsasən 2020-ci ilin yanvar-sentyabr aylarında Azərbaycan 9 milyard 764,9 milyon kubmetr qaz ixrac edib ki, bu da 12,4% artımla müşahidə olunub. Hesabat dövründə ixrac edilmiş qazın ümumi dəyəri 2 milyard 126 milyon 834,8 min dollar təşkil edib və 17% artım olub. Ancaq qazın daxili bazarda istehlaki birbaşa istiliklə bağlı məsələdir. Yəni ölkənin daxili bazarında qazın 45%-ndən artıq bir hissəsi elektrik enerjisinin istehsalı üçün istifadə edilirsə Onun 30% -ndən artıq hissəsi əhali qrupunun payına düşür. Yəni klimatik faktorlara bağlı məsələdir. Yay qızmar keçirsə, elektrik enerjisinin sərfiyyatı artır. Demək, elektrik enerjisini hasil etmək üçün xammal, təbii qaz da daha çox sərf olunur. Əgər havalar soyuq keçirsə, qazın sərfiyyatı 2 qat artır. Çünki yaydan fərqli olaraq istilik qismində həm elektrikdən, həm də qazdan istifadə edilir. Bu zaman qaza qənaət düşün. Ən yaxşı yol mərkəzləşmiş istilik sisteminin fəaliyyətindən asılıdır. Çox təəssüf ki, Azərbaycan kapitalizmə keçid edəndə onun şəhərlərinin baş planı olmadı. Vətənimizin şəhərləri yeni tikilirlərlə və fərdi evlərlə genişlənərkən individual şəkildə qızdırılma sistemləri ilə təchiz edildilər. Hətta qazanxanaсы olan binalarda belə istiliyə görə mənzil sahiblərinə, sahibkarlar tərəfindən o qədər bahalı tariflər qoyulmağa başlanıldı ki, bir müddət sonra sakinlər fərdi isitmə sistemlərinə, kombilərə keçid etməyə üstünlük verdilər. Bu baxımdan biz bir xeyli geri düşdük. Diqqət yetirin, kombi kiçik, modul tipli qızdırıcı sistemdir. Onun sərfəyyəti o qədər də qənaətcil deyil. Bütün texniki iqtisadi kommersiya parametrlərinə görə, ayrıcı binanın qazanxanasının verdiyi istilik istifadə etdiyi qazın həcminə nisbətən daha qənayətçil və əlverişlidir. Bir neçə binaya xidmət edən qazanxananın faydalı iş əmsalı isə bir binanın qazanxanasından daha üstündür. Bir və ya bir neçə rayona xidmət edən istilik sistemi isə daha yüksək faydalı iş əmsalına malikdir. Hökmət şun qalıb bunun qızıl ortalıqlığını tapmaq Yəni tarifləri və bu işlə məşğul olanların vergiləri arasında qızıl ortaqlığı tapmaq və prosesi tənzimləmək. Elə etmək ki, bu işlə dövlət deyil, özəl sektor məşğul olsun. Elə etmək ki, bu sahədə rəqabət olsun ki, xidmətdə keyfiyyətə nail olunsun və təbii ki, maddi qazanc olsun ki, müştəri borluğu yaransın. İndi baxın, bizdə vəziyyət necədir? Noyabrın 18-də dövlətin istilik təchizatı açısı Azər İstilik Təchizatı Açık Səhmdar Cəmiyyəti sədrinin müavini İlhan Mirzayev bildirib ki, bu gündən etibarən istifadəçilərin istiliklə təmin edilməsinə başlanılıb. Həmin günə qədər isə havalar kifayət qədər soyumuşdu və TV ekranlarından istifadəçilərin haqlı narazılıqlarını müşahidə edirdik. Azər İstilik Təchizatı rəsmisinin sözlərinə görə isə yubanmaya səbəb texniki məsələlər olmuşdu. Mənim dərinliklərə getmək fikrim yoxdur. Sadəcə deməyim budur. Dünyada iqlim dəyişiklikləri davam edir. Tutaq ki, oktyobrun 25-də Bakıda qar yağsa, Azər İstilik Təchizatı hansı normativ sənədləşmələrə özünün müştəriləri qarşısına çıxacaqdı? Deyəcək ki, noyobrun 15-i olmamış, məndə istilik mümkün deyil. Baxın, elə buna görə də hesab edirəm ki, Azərbaycana dövlətin əlində olan, dövlət büdcəsindən dolanan belə bir qurumun idarəçiliyində köklü dəyişikliklərə ehtiyac var. Prezidentin fərmanı ilə artıq bu qurum Azərbaycan İnvestisiya Holdinqinin idarəçiliyinə verilib. Düz də edilib. Çünki dövlət səhmləri ancaq ona məxsus olan Azər İstilik Təchizatı hal-dəstəkləsə də, təbii qazdan istifadəyə görə Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyinə yenə də 18 milyon manat borcu yığılıb qalıb. Qurumun rəsmisi Mirzayev isə hesab edir ki, borc məsələsini hökumət həll edəcək. Cəmaat narahat olmasınlar. İş də burasındadır ki, 2020-ci ildə artıq çox şey dəyişir. Daha hökumətin oturub özünün alt qurumunun işini görəsiz zamanlar deyil. Alt qurum isə qəzetdə, televiziyada problem qaldırılanda onu həll edib raport verəcəksə ki, işləri düzəltdim, onun adı oldu, Şura hökumətinin idarəçiliyi cəmiyyətə isə kapital dövrünün işini bilən kadrlar və ona müvafiq də menecment gərəkdi. Hər halda hərpdə yaxşı idarəçiliyin dadını insanlarımız artıq duya bilib, ümid edək arxa cəbhədə də hər şey o nizam-intizamda gözənlə nəticəni verəcək. Burada isə mən sizlərlə sağorlaşıram. Gələn həftə eyni zamanda, eyni məkanda sizlərlə görüşmək ümidiylə.